yönünden müəlliməmiz bizə təhsildən yanaşır, təlim və tərbiyə də öyrədir. Müəlliməmizdən başqa bir neçə şəxs var idi ki, biz onları tanımırdı. Müəlliməmiz bizə başa saldı ki, onlar Təhsil Nazirliyinin göndərdiyi məktəblinin dostudur. Məktəblinin dostu adı kimi bizim dostumuza çevrilib. Əziz məktəblinin dostu, nə yaxşı ki varsan. Sağ olun. Salam, mən hiç 5 sinifindən atlan Meyir. Təhlükəsiz məktəb arxayım vardı. Məktəblinin dostu Pırıl Playası 2016-cı ilin dekabr ayında Azərbaycan Təhsil Nazirliyi və Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar ilə Dövlət Agentliyi ilə birgə 30 ünlü təhsil müəssisəsi fəaliyyətə başlamışdı. Layihə hazırda Bakı şəhəri üzrə 186, Abşeronda 20 Sumqayıtlı 20 təhsil müəssisəsi fəaliyyət göstərir. 400 minə yaxın şagirdi əhatə edən 400 əməkdaş çalışır. Layihənin əsas məqsədi müəllim və şagirdlər üçün təhlükəsizlik mühiti yaratmaq, fövqəladə hal baş verdikdə ilk tibbi və psixoloji yardım göstərməkdir. Sağ olun dostlar, gələn təqdimata görüşən edək. Salam, mən 3B sinifindən Aslan Sabir. Aslan xidmətin fətti ilə yaradılan məktəblinin dostu layihəsi artıq neçə ildir ki, paytaxt məktəblərimizin ən yaxın dostlarına çevriliblər. Bizim məktəbdə də məktəblinin dostu fəaliyyət göstərir. Onlar məktəblilərin nizam-intizam qaydalarına nəzarət edir və onlara qayğı göstərərək onların problemlərini məktəb qaydalarına uyğun həll etməyə çalışırlar. Məktəblinin dostu layihəsinin əsas məqsədi şagirdlərin maarifləndirmək, onların öz hüquqlarını bilməsi və məktəb qaydalarına əməl etməsidir. Bu cür fəaliyyətləri məktəblinin dostu valideynlərin güvənini tam olaraq qazanmışdır. Biz də bu cür gözəl iş fəaliyyəti olan məktəbli dostlarına iş fəaliyyətində uğurlar arzulayırıq. Sağ olun, gəlin təqdimatda görüşmələdik. Salam, mən 3B sinifindən Aslan Ömər. Mən məktəblinin dostunu çox sevirəm. Məktəblinin dostu çox qayaq keçdi. Sağ olun dostlar, gələn təqdimatlarda görüşənə dək. Salam, mən 3B sinifindən Aslan Uğur. Məktəbli dostumun fəaliyyəti uşaqları təhsilə cəlb etmək və onları pis vərdişlərdən qorumaqdır. Bir çox məktəblərdə kamera quraşdırılıb. Uşaqlar evdə gedib valideynlərinə, sinifdə müəllimlərinə demədikləri sirləri məktəbli dostları ilə paylaşırlar. Sağ olun, gələn təqdimatlarda görüşənə dək. Salam, mən 3B sinifindən Aslan Orxan. Məktəbimin dostu dedikdə müəllimlər və şagirdlər üçün təhlükəsiz mühit yaratmaq başa düşülür. Məktəblinin dostu hər zaman yanımızda olandır. O bizim özümüzə güvənimizi təmin edir. Sağ olun, gələn təqdimatda görüşənə dək.